Salam dostlar, Green Card barədə 2 il bundan əvvəl Green Card qalibi olduğum vaxtında video çəkmişdim və sizə məlumat vermişdim ki, Green Card nədir və nə üçün istifadə olunan bir şeydir, nəyə yararlıdır. Və hal-hazırda bir balaca yenilənmiş video əlavə eləmək istəyirəm. Green Card Amerikaya giriş icazəsidir, yəni Amerikada daimi yaşayış icazəsidir və Green Card qeydiyyatı tamamilə pulsuzdur. Heç bir yerə pul vermirsiniz, heç bir saytda pul vermirsiniz. Tamamilə onlayn, videonun altında linki qoyacam, onlayn qeydiyyatda olursunuz. Sizdən ad soyad tələb olunur, yaşadığınız ünvan tələb olunur, doğulduğunuz ölkə, yaşadığınız ölkə və əsas tələblərdən biri də orta məktəbini bitirməyinizdir. Bir də evlisinizsə ailə tərkibini əlavə edirsiniz. Qeydiyyat dediyim kimi tamamilə pulsuzdur, heç yerə pul vermirsiniz və Green Card qeydiyyatı. Green Card ümumiyyətlə Amerikada dediyim, yəni belə deyək də sizə verilən şansdır. Amerikada ömürlük yaşaya bilərsiniz. Əslində birinci Green Card 10 illik verilir. Belə bir kağız deyil, belə kartdır, adi, yəni ID kimi bir şeydir, vəsiqə kimi. 10 illik verilir, sonra artıra bilirsiniz və ya 5 ildən sonra sizə vətəndaşlıq təklif edirlər, əgər heç bir probleminiz olmayıbsa. Yəni, Lord dildə desək, bu sözü əslində mən istifadə eləmişəm. Yəqin ki, məndən əvvəl heç kimdən eşitməmişsiniz. Yəni, Green Card bir bağçanın açarıdır. Bu bağçanın açarını açıb bağçanı içəri girirsiniz. Bu bağçanı necə əkərsiniz, nə əkərsiniz, necə dizayn eləyərsiniz, nə qurarsınız, necə işləyərsiniz. Yəni, bu sizdən asılıdır. Tamamilə sizə verilən şansdır. Bu şansı siz necə dəyərləndirsiniz, elə də axıra qədər gedəcək. Və siz onun bəhrəsini onunla elə görəcəksiniz. Yəni Green Card'ın qeydiyyatı hər ilin oktyabr ayının 3-dən noyabrın ayının 3-ünə qədər olur. Bəzən dəyişir oktyabrın 7-dən, noyabrın 7-dən, oktyabrın 5-dən. Yəni dəyişir, amma bir ay müddətində Green Card qeydiyyatı var və Green Card qeydiyyatına rəsmi saytdan, yəni Amerikan divilateri.state.gov saytından qeydiyyatdan keçdikdən sonra nəticələri 6 ay sonra, yəni may ayından sonra, yəni artıq 1 həftə, 2 həftə qalıb, 1 həftə qalıb, 10 gün qalıb daha doğrusu nəticələr açıqlanmağına. 6 ay sonra nəticələr açıqlanır mayın 3-də və nəticələrdə yəni sizin adınız çıxırsa həmin saytda yoxluyursunuz, rəsmi saytda. Adınız çıxırsa deməli siz qalibsiniz. Green Card qeydiyyatı olunan zaman sizə confirmation nömrə verilir. Həmin confirmation nömrə ilə yoxluyursunuz siz qalib olub olmadığınızı. Green Card qalib olan hər bir şəxsə belə deyə də məsləhət görürəm ki, məsləhət xahiş edirəm ki, ingilis dilini öyrənəsiniz. Çünki bura gəlib ingilis danışmadan çox mümkün deyil, yəni heç cürə mümkün deyil. Burada ingilis dilini bilməsəz, yəni sizin Azərbaycan dilinizdə ya da ki, rus dilində, türk dilində burada danışan yoxdur. Öz millətimizdən başqa, yəni ruslardan, türklərdən başqa heç kim danışmır. Buna görə sizə bu dili, yəni ingilis dilini bilmək mütləqdir. Çünki burada hamı ingilis dilində danışır. Kimisə başa salmaq üçün, qarşınızdakini başa düşüb başa salmaq üçün sizdən dil tələb olunur. Və bunu mütləq şəkildə öyrənin. Çünki əgər dil öyrənməsəniz, çox çətin olacaq sizin üçün. Yəni, olduqca çətin olacaq və belə deyək, siz peşman olacaqsınız ki, mən bu qədər boş vaxtım var idi Azərbaycanda, nəyə görə öyrənmədim. İkinci bir şey, sənət öyrənin. Əgər özünüzün sənəti varsa, çox gözəl. Əgər yoxdursa, hər hansı bir peşəni öyrənin ki, gəlib burada o peşə üzrə iş tapa bilərsiniz. Ən çox tələb olunan peşələr proqramistikdə, IT sahəsidir. Təbii ki, digər sahələrdə tələb var. Yəni, hər özünün tələbinə uyğun tələb. Yəni, iş tapa bilər. Yəni, özünün bacarığına uyğun daha doğrusu. Daha sonra Green Card'ın sizə verdiyi şans Amerikada təhsildir. Amerikada təhsil almaq bir Amerikan vətəndaşına olduğu kimi, məsəl üçün, sizin bir dostunuz Azərbaycandan gəlib burada təhsil alır və illik təhsil haqqı 80 min dollardı. Siz burada həmin universitetdə, eyni fakültədə onun qrup yoldaşı olarsınız, məsəl üçün 40 min dollara, 30 min dollara yarı-yarı, yəni Amerikanlının ödədiyi məbləğ qədər təhsil haqqı ödəyəcəksiniz. Çünki Green Card
o deməkdir ki, siz Amerikan vətəndaşısınız. Sadəcə və sadəcə Amerika pasportu verilmir və Amerikada səs vermək hüququ olmur. Geri qalan hər şeydən istifadə olunursunuz. Mən Green Card'dan Kanada'ya getmişəm, Meksika'ya gedə bilərəm, hələ getməmişəm və Kanada'ya getdiyimdə sadəcə Green Card'ımla pasportuma baxdılar və heç bir peçat da vurmadan, heç bir viza tələb olunmadan getdim və qayıtdım. Çünki bu Amerikan vətəndaşı ilə eyni səviyyədə tutulur Green Card. Yəni, Amerikan vətəndaşı sayılır, amma sadəcə Amerika pasportum yoxdur. Bu dediyim kimi, sizin burada işləmə hüququnuz var, daimi yaşama hüququnuz var, hər bir şey hüququnuz var. Sadəcə və sadəcə sizin bacarığınıza qalıb ki, burada iş tapıb işləmək. O ki, qaldı sizin burada, yəni çox adam elə bilir ki, Green Card udduqda Amerika ev verir, nə bilim, iş verir, pul verir, heç bir şey vermir. Ya bir pul vermir, ya iş vermir, ya ev vermir, ya maşın vermir, heç bir şey vermir. İş tapa bilərsiniz. İş bəzən olur ki, məsəl üçün, bəzi social administration-lar var, onların qarşısında, məsələn, mən burada yay vaxtında görmüşdüm, orada social administration qarşısında job, iş tələb olunan şirkətlər ora list qoyur və ora doldurursunuz, əgər qəbul edirlərsə, sizi qəbul edirlər. Bu da yəni çox redq olunan şeydir, amma yenə də dövlət sizə iş təyin edir. Amma pulsuz həyat sığortası verir, əgər işiniz, maaşınız, işiniz az yoxdursa, ya da ki, maaşınız azdırsa, pulsuz həyat sığortası verir və bu pulsuz həyat sığortasından siz xəstəxanalarda yəni, müayinə, müalicə oluna bilərsiniz. Bu da limitlidir, yəni müəyyən limit var. Əgər, məsəl üçün, övladınız olursa, Amerikada, Amerikaya gəlməsiniz və həmin o pulsuz sığortadan istifadə edirsiniz, burada övladınız olursa, o vətəndaş olduğu üçün bütün xəstəxana xərci arzısı 20-30 min dollar hamısı sığorta ilə yəni bağlanır, sığorta onu ödəyir. O ki, qaldı digər proseslər, hansı ki Green Card tutdum necə olacaq, bu barədə mən video çəkəcəm, sizə məlumat verəcəm, artıq çəkmişəm, köhnə videolarım da var, onların da linki var. Yenə də yeni videoları yeniləyib sizə əlavə edəcəm, sonraki proseslər necə olur. İnşallah baş vuran hər kəs qalib olar. Yenə deyirəm, Green Card Amerikada sizin daimi yaşayış hüququnuzdur. İlk Green Card 10 illik verilir, ikinci Green Card yenə 10 illik verilir, amma ilk Green Card'ın 10 illik verilməsinə baxmayaraq 5 ildən sonra siz vətəndaş ola bilərsiniz, əgər heç bir cinayətiniz yoxdursa. İnşallah Amerikaya təmiz gəlirsiniz, yəni background deyirlər, backgroundınız təmiz gəlirsiniz və təmizdə qalarsınız, Green Card qalibi də olarsınız, vətəndaş olarsınız daha doğrusu. Bu loteriyadır təbii ki, yəni deməyi unutdum, 6 ay ərzində sizin adınızı loteriya olaraq seçirlər. Bunu başda deməli idim, yadımdan çıxdı, yəni Green Card tamamilə loteriyadır, heç bir şey tələb olunmur. Yəni, belə deyək, xüsusi olaraq sizin bacarığınız falan, sadəcə və sadəcə adınız o siyahıda çıxarsa, siz qalib olursunuz. Bu qədər, çox sağ olun, videonu izlədiyiniz üçün təşəkkür edirəm.